Gecə göy üzünə baxdığınızda ay fəslindən sonra ən parlaq görünən o sürü nöqtəni yəqin ki görmüsünüz. Qədim insanlar onu ən gözəl ulduz hesab edirdilər və ona Roma sevgi ilahəsi Venusun adını verdilər. Təbii ki yoxdur, amma bu parlaq gözəlliyin arxasında Günəş sisteminin ən qorxulu və ən isti dünyası gizlənir. Bu gün biz sizinlə birlikdə dünyanın əksi adlandırılan, lakin əslində tam bir cəhənnəmi xatırladan, Venus planetinə səyahət edəcəyik. Hazırsınızsa başlayaq. Bəs bu qatı buludların altında hansı mənzərə yatır? Kosmik radarlar sayəsində bilirdik ki, minlərlə aktiv vulkanla və nəhəng lava düzənlikləri ilə örtülür. Bu Günəş sisteminin ən çox vulkana malik olan planetidir. Səthdə güclü küləklər əsmir, lakin atmosfer təzyiqi yerdəkindən düz 90 dəfə çoxdur. Bu təzyiq yerdə okeanın 1 kilometr dərinliyində hiss edə biləcəyiniz əzizi güclə eynidir. Hər hansı bir insan xüsusi qoruyucu zireh olmadan oraya ayaq bassa, saniyədən də bir qısa müddətdə əzilərdi. Venusun qəribəlikləri bununla da bitmir. Əgər Venusda yaşamaq mümkün olsaydı, Günəşin şərqdən deyil, qərbdən çıxdığını görərdiniz. Çünki Venus öz oxu ətrafında əksər planetlərin, o cümlədən yerin tam əksinə fırlanır. Alimlər elə hesab edirdilər ki, neçə milyon il əvvəl Venusa böyük bir meteorit çırpılıb və onun fırlanma istiqamətini dəyişib. Bir başqa ağlasılmaz fakt da Venusun öz oxu ətrafında o qədər yavaş fırlanır ki, onun bir günü bir ildən daha uzun olur. Bəli, Venusda tam bir gün keçirmək üçün yerdəki vaxtla düz 243 gün gözləməlisiniz. Lakin Günəş ətrafını dövrəsini cəmi yerdəki vaxtla 225 günə tamamlayır. Bütün bu cəhənnəm şərtlərinə baxmayaraq, bəşəriyyət Venusa toxunmağı bacarır. 1970-ci və 1980-ci illərdə Sovet İttifaqının Venera kosmik aparatları bu səthdə qaynar səthdə eniş edə bildi. Kosmik aparatlar ərimədən və əzilmədən əvvəl cəmi 1-2 saat tab gətirdilər. Lakin məhv olmazdan əvvəl bizə Venusun səthindən ilk və yeganə real fotoları göndərməyi bacardılar. Bu tarixi kadrlarda hər şeyin necə sarı narıncı bir duman və amansız bir istilik içində olduğunu açıqca görünürdü. Yaxın gələcəkdə NASA və Avropa Kosmik Agentliyi Venusa yeni və daha müasir və davamlı aparatlar göndərməyi planlaşdırır. Venus bizə çox önəmli bir astronomik dərs verir. O nəzərdən çıxmaq iqlim dəyişikliyinin və güclü istixana effektinin bir planeti necə cəhənnəmə çevirə biləcəyini göstərir. Venusda bəlkə də bir vaxtlar yerə bənzəyirdi. Orada da okeanlar ola bilərdi, amma indi yaşamaq üçün ən dəhşətli yerdir. Bu mənzərə bizi mavi dünyamızın qədrini bilməyə və onu qorumağa səslərir. İzlədiyiniz üçün təşəkkürlər. Əgər bu kosmik səyahəti xoşunuza gəldisə, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Gələn videolarda görüşənədək gələn dəfə hansı planetlər haqqında danışaq, onu deyə bilərsiniz. Xahiş edirəm, yorumlarda yazın. Sizin bu yorumlarda yazdığınız mənim üçün çox önəmlidir. Sağ olun, salamat qalın. Gələn videolarda görüşənədək.